Salamın hamısı əziz və hörmətli bu bardamanı görənlərə və mənim səsim eşidənlərə. Mən Cəlil Cəliliyəm. Sədəfə Kuruşinyanın həmkarlığı ilə bu bardamanı təyyil edib sizə iray verirəm. Həməsdəki insanı bardamaları hər gün saat 5-i buyurubdan 5 yarıma kimin kanalı Cədid televizyonundan pəxş olur. Ümidvarım ki, bu bardamaları münəzzəm görmüş olasınız və bu bardamalardan xoşunuz gəlmiş olar. Amma bugünkü bardamımızda, bugünkü bardamımızın unvanı Hicab-ı icbari hükümet İslam'ın paşını aşırıdır. Bu benim bernamımın unvanıdır. Bilirsiniz ki, bir müddətdə Cumhur İslam'ın məqamları xətərin mütəvəccühü olublar. Hansı xətər? O xətər ki, Cumhur İslam'ın mümkün deyə sərnıqın ola. Mütəvəccühü olublar ki, İran camiası özün amadə eləməkdədir ta bu nəng ləkkəsin, bu nacur vəsləni öz canından qopardıb ata. İran caməsi İslami bir camə deyil. Bəlkə bir camədir ki, davamlı bu afətlə ki, bunun canına düşüb, camənin canına düşüb, cəng halətindədir, mübarizə eləməkdədir və cəng eləməkdədir. Bu afət İslam afəti və hükuməti İslamıdır və dinin də xaləti onların xüsusi tərin zindiqanlıqlarında. Hicab və hicab icbari hükumət İslamının, Cumhuri İslamının sütunlarından biridir. Hicab nə fəqat bir tikə parça, dərvağa bir tikə parça deyil, bəlkə bir sembol, bir pərçəm, pərçəm İslamı siyasidir. Pərçəmdir ki, onun altında camə sərkub olur və sükuta çəkilir. Bugün bu sütun lərzəyə düşüb. Elə bir lərzəyə düşüb ki, tamam imam cümlələr, hükumətin imam cümləri təribən İranın tamam şəhərlərində cümə günü namaz cümədə hicabın mordunda danışıblar. Və öz nigrançılıqların bundan ki, hicab arvadların tərəfindən ayaq altına salıb xiyabanlarda əzilməkdədir, narahatlıqların və nigrançılıqların ibraz ediblər. İcazə verin, burada bir dənə video klipimiz vardı ki, görək cəmə nə haldadır. Nəcür dediğim kimin bu afətlə mübarizə eləməkdədir. İstəyir cəmə nə halətdə zindiqanlıq eləyə. Bu video klipə baxan baxaq və söhbətimizə idamə verək.
Bəli, necə ki bu video klipdə görürsünüz, cavanlar şadlıq istəyirlər. İnsanlar şadlıq istəyirlər. Arvad kişi, qız oğlan hicabı icbarını istəmirlər. Deyirlər ki, hicab icbarı vəsili sərkubdur. Və istəyirlər birilərinin kənarında, şadlıqda, rəxsü paykubluqda, zindiqanlıq eləyələr. Bəli, buna görədir ki, Cümhur-i İslamının məqamları, o cümlədən imam cümələri cümə günü bütün şəhərlərdə hicabın modunda danışıblar. Bir-iki dənə bunlardan nümunələrinə baxaq. Əhməd Xatəmi ki, imam cümə-i müvəqqəti Tehrandı, deyibdir ki, arvadların çoxları Yəni, deyibdir ki, çoxlu bihicab arvadlar özləri o oğru oğruların uşaqlarıdırlar. Və idamə verib deyib ki, İslamın dünyada İslamın məsələsi hicabı icbarıdır. Deyibdir, hicabdır. Deyibdir ki, və deyibdir ki, hicabı icbarı qələtdir. Hicab vacibi şəridir. İstəyirəm, mən bunun sözlərini biraz baxam, görəm nə mənə deyir bu Əhməd Xatəmi. Əhməd Xatəmi dər vaqə bədtərin tohini ki, arvadlar eləmək olar, elir ağzını açıb, ağzından çıxanı arvadlara tohin elir. Deyir ki, onlar ki, bihicabdılar, özləri oğruların uşaqlarıdırlar. Oğru sizsiz, yalancı sizsiz. Başa böyük qoyan sizsiz, xorafatçı sizsiz, mürtəci sizsiz. 1400 il bundan qabağın qanunların qəbirdən çıxadıb camiyə hakim eləyənlər sizsiz. Bu yalanlarınızla xalqın cibin soyanlar sizsiz. Sizsiz oğru, sizsiz yalancı, sizsiz gərək ləyaqatınız yoxdur bu camiyəni idarə eləyəsiz, camiyə hakim olasız. Və idamə verib sözlərinə deyib ki, dünyada İslamın məsələsi indi hicab məsələsidir. İstəyirəm deyəm ki, bunlar özlərini amad edirlər, dünyanın o yan bu yanında da, ayrı şifələrdə də bihicablara həmlə eləyələr. Bunu da əlindən da o dünya o zaman keçibdir, bu işləri görənməzlər. İndi bunları İranda arvadlar zilləyə gətiriblər, bunların səsini çıxadıblar, bunlar qorxuya düşüblər. İmam Cümə-i Müvəqqəti Tehran deyibdir ki, hətta bəziləri ki, xudsərana gedirlər hicabı, bəd hicablarına mübarizə edirlər, o işləri görməsində, dərvaqa istilə kontrol edirlər. Deyir ki, bugün məsələyə hicab bir məsələyə fərqi olubdur, münta dünyada İslamın böyük məsələlərindən biridir. Bəli də ki, biləxərə fərqi olubdur, ya İslamın böyük məsələlərindən biridir. Xatəmi təsdiq edib ki, fəlsəfi hicab, deyib ki, fəlsəfi hicab təkrimi şəxsiyyət zəndir. Deyib ki, arvad qohərdir, qohər ifafdir və ifafı gərək hicabla örtülüb basırla dərvaqə. İstəyirəm deyəm ki, arvad qohər deyil, arvad insandır. Arvad arvaddır və insandır. Müstəqil insandır. Sizin vəsiliyə təfrihiviz, vəsiliyə xoşqızaranlığınız deyillər arvad. Sizin bərdələriniz deyillər arvadlar. Arvad sizin məsləkinizdə, sizin dininizdə, bəli, vəsiliyə xoşqızaranlıqdır. Amma vaqiyyətdə belə deyil. Vaqiyyətdə arvadlar ayağa qalxıblar, deyiblər, yox sizin o
qanunlarınıza, yox sizin o ərzişlərinizə, yox sizin o inanclarınıza və sizin o qanunlarınızı süpürüb camiədən aşağıla atmaqdadırlar. Və xatirdən sonra Ələmülhuda da deyibdir ki, bu inqilabda hər nə şey xalq mərdum istəmişdi, əncam tapdı. Və günaha təzahür eləməqlə bu küfərdə yaşamaq olmaz. İstəyir deyə ki, onlar ki, çadırların götürürlər, qalmasınlar bu küfərdə. Və cavabını da bilirsiniz ki, arvadlar veriblər, xiyabanlarda deyiblər ki, biz bu camiədən getmirik, biz 80 milyon insanıq, siz getməlisiniz buradan, bu camiədən. Ələmürhuda izafə edib ki, hecab ya çadıra peyğəmbərdən gəlibdir, filan filan deyib ki, bu aşkara günahdır. Arvadlar bunu günah bilmirlər, çadıranı ayaq altında salmağa günah bilmirlər, özlərinə iftixar bilirlər. Çadıranı salala ayaqlarının altına. İmam Cümeyi Təbrizlə danışıbdır, deyib ki, hecab bir dənə şər'i məsələdir və ictimai məsələdir. Gülməli bizzat ki, İmam Cümeyi Təbrizlə qoy özün mütələqqisi görsə ki, deyir ki, biz gərək nimeyi halini görməyək. Bir istilahdır ki, Avropa kişilərdə məmulən işlənir ki, xoşbin olun, bədbin olmayın. İstəyir ki, deyir ki, biz də xoşbinik filan. Monta istəyirəm deyəm ki, arvadlar və cavanlar bunların cavabları nə cür veriblər? Tehranda iki dənə qız motora miniblər və şüar verirlər ki, nə tusəri, nə rusəri, ki, deyirik ki, yaşasın azadlıq. Bu video klipi baxaq və söhbətimizə idamə verək. Necə ki gördünüz bu video klipdə cavan qızlar Tehranın ortasında motora miniblər, çadırların kənara qoyublar, hecabı kənara qoyublar, icbari hecabı, İslami hecabı və aşkara günün ortasında şüar verirlər ki, nə tusəri, nə rusəri, yaşasın azadlıq. Budur cavanların cavabı İranda Cümhuriyyə İslamiyyə. Cümhur İslamı Tirin 21-in Hicab-ı İfaf günü elam edibdir. Və hədəfi də budur ki, öz qədər qudratlığını bir dəfə də görsə də və deyə ki, biz bəd hicablığın müqabilində, adını qoyub bəd hicablığın müqabilində dayanacaq və dayanmışıq. Dərvaqa bu cürdəyli. Bunlar öz qorxuların arvadları mübarizəsindən və cəmanın mübarizəsindən öz qorxuların, öz vəhşətlərin görsədirlər. Və ümidvarıq ki, 21-i tirdə cəmanı ayağa qalsın, ayağa qalxsın və desin, yox, icbari hicaba. Bu ümidlə bu proqramda mənim vaxtım sona çatmaqdadır. Sizin hamınıza xoşlu gecə gündüz arzulayıram. Xoşça qalasınız.